Kənd Təsərrüfatı Nazirliyinin tabeli qurumu olan Agroservis Açıq Səhmdar Cəmiyyəti media nümayəndələrini yeni intensiv meyvə bağlarında istifadə olunan müasir texnikalar və bu il biçinə çıxarılmış yeni nəsil dağ kombaynları və digər innovativ texnikalar ilə tanış edib. Kütləvi informasiya vasitələri üçün Quba və Qusar rayonlarına təşkil edilmiş səfərdə Agroservis və Prior Leasing Açıq Səhmdar Cəmiyyətinin bu il fermerlərə təqdim etdikləri ən müasir texnikalar nümayiş edilib. Agroservis Açıq Səhmdar Cəmiyyətinin ictimaiyyət Əlaqələr Şöbəsinin müdiri Aytəkin Məmmədova bildirib ki, bu il səhmdar cəmiyyətə məxsus 700 kombayn biçinə çıxarılıb. Növbəli prinsipi ilə aparılan biçin prosesi əkin sahələrinin 40%-ini əhatə edir. Biçində tətbiq edilən yeni innovativ metodlar sayəsində məhsul biçini ən qısa zamanda həyata keçirilir. Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən 26 iyul tarixində Azərbaycan Respublikası media nümayəndələri üçün mediatur təşkil olunmuşdu. Mediaturun adı əkinçilərin əkinçi ilə görüşü adlanır. Burada əsas məqsəd ondan ibarətdir ki, media əkinçilərini kənd əkinçiləri ilə görüşdürmək və əkinçilərin təsərrüfat ilində etdikləri bütün təsərrüfat xidmətləri haqqında əkinçilər, media əkinçilərini bilavəsində tanış etməkdən ibarətdir. Bu məqsədlə ilk olaraq mediatur nümayəndələr, daxil olan nümayəndələr Kənd Təsərrüfat Nazirliyinin Quba rayonunda yerləşən Meyvəçilik və Çayçılıq İnstitutunun tinkçilik laboratoriyasında baxış təşkil olunmuşdu. Daha sonra ağıllı bağ layihəsi olan ağıllı bağ və intensiv bağçılıqda media nümayəndələri ətraflı tanış olmuşlar. Eyni zamanda ağıllı bağda istifadə edilən innovativ texnologiya və texnikalar haqqında media nümayəndələrinə ətraflı məlumat verilmiş. Ölkənin 42 rayonunda fəaliyyət göstərən bölmələri və 9 regional nümayəndəliyi vasitəsilə Agroservis fermerlərin kənd təsərrüfatı texnikasına olan tələblərini ödəyir, agrotexnika qulluğu təqdim edir, səyyar gübrə və pestisit satışları həyata keçirir.